aşağı şəkildə davam etsin. Qusarda fiziki məhdudiyyətli şəxslər, Qarabağ əlilləri və şəhid ailələrinin üzvlərinin əl işlərinin nümayiş olunduğu sərgi təşkil edilib. Heydər Əliyev mərkəzində keçirilən sərgidə 50-yə yaxın rayon sakininin müxtəlif əl işləri təqdim olunub. Xırda əl işlərindən gəlmişəm, toxudur, nə bilim. Amma əsas əl işlərim evdədir. Heç vaxt pis olmasınlar ki, mən qüsurluyam. Tək insanın ürəyi təmiz olsun. Qüsur önəmli deyil, insan özü önəmlidir. Şəhid anasıyım, mən bu tədbirə qoşulmuşam. Çox minnətdaram, hörmət edirəm. 8 martı təbrik edirəm bu anaların, bacıların, şəhid analarının. Sərgidə iştirak edən qadınlara 8 mart münasibəti ilə hədiyələr və fəxri fərmanlar təqdim olunub. Məndə bu gipsdən hazırlanan vazalardır, sonra muncuqlardandır, sonra lent, atlasla lentdən güllərdir. Birinci dəfəyəm sərgidə iştirak edirəm. İndi gələn dəfə daha çox əl işlərim nümayiş edərəm. Azərbaycan ərazi bütövlüyündə öz canımı qoyaraq əlil olub qayıtmışam. Hal-hazırda belə bir gözəl tədbirdə iştirak edirəm. Öz işlərimlə əlaqədar gəlmişəm. Nümayiş əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyasını təmin etmək məqsəd daşıyır. Burada əyləşən fiziki qüsuru müəyyən əngəli olan qadınlardır ki, biz onları aşkar etmək, onları sosial həyatını bir qədər rəngləndirmək, onların bilik və bacarıqlarından yararlanmaq, onların qabiliyyətlərini üzə çıxartmaqdan ötürü biz belə bir tədbir keçirmək qərarına gəlmişik. Nümayişdə 200-ə yaxın müxtəlif dekorativ tətbiqi sənət nümunələri sərgilənib. Sərgidə əl işlərinin satışı da təşkil olunub. İlahə Məmmədova, Ceyhun Cəfərov, Qusar.